Salam, müstəqillik döneminin ilk zəfər paradının qeyd olunduğu gündə xoş gördük. Bugün dünya Azərbaycanın müzəffər ordusunun qələbə paradının canlı şahididir. Azadlıq meydanında vətən müharibəsində qələbəyə həsr olunan zəfər paradında Müdafiə Naziri General-Polkovnik Zakir Həsənov, Prezident Silahlı Qüvvələrin Müzəffər Ali Başkomandanı İlham Əliyev və Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğana raport verib. Azərbaycan və Türkiyə Prezidentləri parad iştirakçılarını birgə salamlayıblar. Sonra Azərbaycan və Türkiyənin dövlət himni səsləndirilib. Paradda 3000 nəfərdən çox şəxsi heyət, 150-yə dək hərbi silahlanmaya yeni qəbul edilən müasir hərbi texnika, raket və artilleriya qurğuları, hava hücumundan müdafiə sistemləri, eləcə də hərbi gəmi və katerlər nümayiş olunub. Vətən müharibəsi zamanı Azərbaycan ordusunun darmadağın etdiyi düşməndən ələ keçirilən hərbi qənimətlər paradda göstərilib. Paradın digər məqamları ilə bağlı daha ətraflı irəliləyən dəqiqələrdə danışacağıq. Azərbaycan Prezidenti İlham Əliyev və ölkəmizdə rəsmi səfərdə olan Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan paraddan əvvəl Fəxri Xiyabanda xalqımızın ümumili lideri, müasir, müstəqil Azərbaycan dövlətinin memarı və qurucusu Heydər Əliyevin xatirəsini ehtiramla yad ediblər. Dövlət başçıları Ulu Öndərin məzarı önünə əkliklər qoyublar. Sonra Azərbaycan və Türkiyə prezidentləri Şəhidlər Xiyabanını ziyarət ediblər. Prezident İlham Əliyev və Prezident Rəcəb Tayyip Erdoğan Azərbaycanın müstəqilliyi və ərazi bütövlüyü uğrunda mübarizədə canlarından keçmiş qəhrəman vətən övladlarının xatirəsinə ucaldılmış əbədi məşəl abidəsinin önünə əkliklər qoyub. Sonra Azərbaycan və Türkiyə prezidentləri Şəhidlər Xiyabanında şəhid türk əskərlərinin xatirəsinə ucaldılmış abidəni ziyarət edərək önünə əklil qoyub dövlət başçıları xatirə kitabına ürək sözlərini yazıblar. Türkiyənin Milli Müdafiə Nazirliyi Azərbaycanın vətən müharibəsində qazandığı qələbə münasibətilə bugün Bakıda keçirilən qələbə paradı ilə bağlı paylaşım edib, bir vətən hərəkatının uğurla icra edən və Qarabağda böyük zəfər əldə edən Azərbaycan türk qardaşlarımızı təbrik edir. Bakıdakı paradda iştirak edən qəhrəman ordumuzun hərbçilərini qürurla salamlayırıq. 2783 şəhidimizə Allahdan rəhmət diləyirik paylaşımda qeyd olunub. Nazirliyin Twitter səhifəsində video çarx yayımlanıb. Bəli, səfər paradını bugün ATV qərargahda millət vəkili Sabir Rüstəmxanlı və Türk generalı Yücəl Qaravuzla bərabər müzakirə edəcək. Xoş gördük, xoş gəlmişsiniz. Təşəkkür edəz, iyi yayınlar diliyoruz. Sağ olun. Söhbətə keçməzdən əvvəl zəfər paradında çıxış edən Prezident İlham Əliyevin çıxışına istəyirəm diqqət eləyək. 44 günlük vətən müharibəsinin hər anının bizim şanlı tariximiz olduğunu qeyd elədi. Ali Başkomandan bildirdi ki, vətən müharibəsinin 44 günlük tarixi bundan sonra hələ çox danışılacaq. Bu 44 günün hər günü bizim şanlı tariximizdir. Hər gün Azərbaycan ordusu irəli gedirdi. Hər gün yeni şəhərlər, kəndlər, qəsəbələr, yüksəkliklər azad edilirdi. Azərbaycan əskəri, Azərbaycan zabiti bir amalla vuruşurdu ki, bu işğala son qoyulsun, bu haqsızlığa son qoyulsun,
ədalət zəfər çalsın. Tarixi ədalət zəfər çalsın. Və buna nail olduq. 2003-cü ildə prezident vəzifəsinə seçiləndə bizim konstitusiyamıza və müqəddəs Qurani Kərimə əl basaraq and içmişdim ki, Azərbaycanın ərazi bütövlüyünü qoruyacağım. Və bugün böyük qürur hissi ilə deyə bilərəm ki, Azərbaycan öz istədiyinə nail oldu, tarixi ədaləti bərpa etdi, beynəlxalq hüququ bərpa etdi. Biz dünyada gedən prosesləri diqqətlə izləyirik və görürdük ki, son illərdə beynəlxalq hüquq norma və prinsiplər köbutcasına pozulur. Bəzi ölkələr güc tədbiq edərək öz məqsədlərinə çatırlar. Beynəlxalq hüquq kağızda qalır. BMT Təhlükəsizlik Şurasının qətnamələri kağızda qalır. Belə olan halda münaqişənin hərbi yollarla həll edilməsi qaçılmaz idi. Bundan əlavə, son illər ərzində, xüsusilə son 2 il ərzində Ermənistanın təhribatçı addımları, bəyanatları, hərəkətləri müharibəni qaçılmaz etmişdir. Ermənistan rəhbərliyinin çox zərərli və təhlükəli bəyanatları demək olar ki, danışıqlara son qoymuşdur. Qarabağ Ermənistanlı deməklə Ermənistan rəhbərliyi danışıqlara son qoymuşdur. Bizim tarixi torpaqlarımızda xaricdən gətirilmiş erməniləri məskunlaşdırmaq hərbi cinayətdir. Beynəlxalq konvensiyalara ziddir. Bu faktiki olaraq danışıqlara son qoyurdu. Danışıqları mənasız edirdi. Və biz bunu görürdük, hiss edirdik və öz sözümüzü beynəlxalq kürsülərdən dünya ictimaiyyətinə çatdırırdıq. Bu ilin sentyabr ayında müharibəyə 3 gün qalmış BMT Baş Assambleyasının kürsüsündən mən demişdim ki, Ermənistan yeni müharibəyə hazırlaşır və Ermənistan dayandırılmalıdır. Və belə də oldu. Və bu il bizə qarşı 3 dəfə hərbi təhribat törədildi. İyul ayında Ermənistan-Azərbaycan dövlət sərhədində hərbi təhribat törədildi və Ermənistan bizim torpaqlarımızı işğal etmək istədi. Amma layiqli cavab alaraq biz onları yerinə oturtduq. Avqust ayında diversiya qrupu Azərbaycana göndərildi. O diversiya qrupu da zərərsizləşdirildi və nəhayət 27 sentyabr günündə bizim kəndlərimiz artilleriya atəşinə məruz qalmışdır. Bizim hərbi mövqələrimiz artilleriya atəşinə məruz qalmışdır. Mülki şəxslər arasında, hərbçilər arasında itkilər olmuşdur. Və biz dedik, yetər artıq. Bu işğala son qoyulmalıdır və son qoyulacaqdır. Və mən Ali Başkomandan kimi əmr verdim ki, Azərbaycan əskəri irəli torpağımızı azad etməliyik. İşğala son qoymalıyıq. İşğalçını cəzalandırmalıyıq. Və belə də oldu. 44 gün ərzində Azərbaycan istədiyinə nail oldu, ədaləti bərpa etdi. Hər gün bizim şanlı tariximizdir. Hər gün Azərbaycan irəli gedirdi. 44 gün ərzində bir gündə olmamışdı ki, biz geri çəkilək. Biz Ermənistanın 30 ilə yaxın müddət ərzində qurduğu istehkamları yararaq keçmişdik. Bu istehkamlar elə qorulmuşdur ki, Azərbaycan oradan keçə bilməsin, əskərimiz oradan keçə bilməsin. Eyni zamanda Dağlı Qarabağ ərazisinin coğrafi reliefi də Ermənistan tərəfi üçün daha əlverişliydi. Böyük qəhrəmanlıq, şücaət göstərərək Azərbaycan əskər və zabiti şərəfli missiyanı yerinə yetirdi və öz doğma torpaqlarını işğalçılardan azad etdi. Bəli, bir daha xoş gördük bu Zəfər Paradı günündə, Sabir müəllim. Biz sizinlə verilişdən öncə paradı da canlı izləyirdik. Cənab Prezidentin çıxışında qeyd olundu ki, biz qələbəni döyüş meydanında qazandıq. Amma
bu mərhələyə gələnə kimi siyasi meydanda apardığımız bir mücadilə var idi və Azərbaycan həqiqətləri dünyaya çatdırıldı, güc topladıq, ordumuz gücləndi. Müstəqillik dönəmindən bugünə qədər həmişə siyasi proseslərin içərisində olmuşuz və bu tarixin canlı şahidisiniz. İstəyirəm şərh edəsiniz. Öncə bugünkü paradla, parad dolayısıyla, parad münasibətiylə bütün millətimizi, xalqımızı ürəkdən təbrik edirəm. Cəmi 2 ay 13 gündən sonra, müharibə başlanandan 2 ay 13 gün sonra bir zəfər paradı keçirilir. Bu son dərəcə tarixdə az-az belə bənzəri olan bir hadisədir. 44 günlük savaş və bu gün də onun qutlamaları. İkincisi, mən bu savaşda həyatını itirmiş şəhidlərimizə bir daha Allahdan rəhmət diləyirəm. Çünki onlar olmasaydılar, biz bu zəfəri qazana bilməzdik. Üçüncüsü, mən çox sevinirəm ki, bugün bizim bu görüşə, zəfər paradına həsr olmuş görüşə, mən Şanlı Türk ordusunun, qardaş Türkiyənin ordusunun bir tuğ generalı ilə bir yerdə çıxmışam. Vaxtı ikən Azərbaycanda işləmiş və bizim də yaxından tanıdığımız bir əziz dostumuzla bir yerdə çıxmışıq, çünki onların hərbi ateşi olaraq və ümumiyyətlə Türk ordusundakı xidmətləri eyni zamanda bugün Azərbaycan ordusunun inkişafına yardım edib. Bütün bunlar hamısı deyilməlidir. Təbii ki, bu 30 ildə Azərbaycan heç vaxt səssiz qalmayıb. Bəlkə də kənardan baxanlara elə görünə bilərdi ki, bu Minsk qrupu elə gəlir, gedir, müxtəlif dünyanın müxtəlif nöqtələrində görüşlər keçirir. Mən onlara ilk gündən demişdim ki, bunlar turist təşkilatıdır, sanki gəzirlər oranı, buranı. Və onlar doğrudan da bir mənalı şəkildə Ermənistanı müdafiə edirlər. Bugün Fransanın mövqeyi göz qabağındadır. Rusiya bugün indi biraz neytral mövqe sərgilədi. Amerikada erməni diasporu daimi Ermənistanın yanındadır. Belə olan halda Azərbaycan bütün imkanlarından istifadə edib həmişə, həm Avropa Birliyində, Avropa İttifaqında, BMT-nin yığıncaqlarında, BMT-nin 4 qətnaməsi Azərbaycanın təsiri ilə, təsiri altında qəbul olunub. Yəni, siyasi cəhətdən, diplomatik cəhətdən bu savaş üçün bir təməl hazırlanıb. Çox ciddi bir iş gedib, əlbəttə. Bəzən bu iş ola bilsin ki, nəticə verməyib. Çünki təəssüf ki, beynəlxalq qurumların, beynəlxalq təşkilatların heç bir deməli, təsir mexanizmi yoxdur. BMT ancaq sənəd qəbul edir. O sənəd biri istəsə yerinə yetirir, biri yerinə yetirmir. Böyük güclər istəsələr onlara təsir göstərə bilərlər o ölkələrə. Amma o böyük güclərin elə bir marağı yoxdur. Ona görə qətnamə qəbul elədi, sanki iş borcunu yerinə yetirdi. Bundan iş bitmir. Bu dövrdə amma Azərbaycan heç zaman dayanmadı. Bu, deməli, torpaqların işğalı ilə barışmadı, Ermənistanın fitnələrini cavabsız qoymadı, erməni pərəst qüvvələrin sanki iş bitdi, defakto, budur defakto ilə barışın, bu vəziyyətlə barışın, deməli, çağırışlarına heç vaxt, deyək ki, səssiz qalmadı və hər zaman bəyan elədi, ölkə prezidenti də bəyan elədi, bizim bütün siyasi qüvvələr bəyan elədi ki, biz bu torpaqları geri alacaq. Çünki onsuz da biz Ermənistana çox torpaq vermişik. Bu günlər Azərbaycan prezidentinin paradda dediyi kimi Göyçə, Zəngəzur, İrəvan hamısı bizim torpaqlarımızdır. Ermənistan bizim torpaqlarımızda Çar Rusiyasının qurduğu bir süni devlətdir. Süni doğuşdan əmələ gəlmiş bir uşaqdır. Belə deyək ki, bu cür. Yəni bunun şeyi yoxdur. Ona görə də atası sarasız bir uşaqdır. Ona görə də bu bu torpaqlarda onların keçmişi olmadığı kimi əslində gələcəyi də yoxdur. Amma buna baxmayaraq o millətin beynini ki, zəhərləyiblər Böyük Ermənistan və burada Xəzərdən az qala Ağdənizə, Qaradənizə bunların torpaqlarıdır. Ona görə qalsa harada erməni yaşayır, gəlir ki, onları öz torpaqları elan eləsinlər. Və bunun da nəticəsində öz xalqlarını aldadıblar. Yalan üstündə bir siyasət qurublar. O siyasətin nəticəsi bugünkü paradıdır, bugünkü rəsmi keçindir.
Təşəkkür edirik Sabir müəllim, davam eləyəcək. Yücəl bəy, xoş gördük, xoş günümüzə, necə deyərlər, xoş gəlmişsiniz. Sağ olun. İlk təəssüratlarınız və Azərbaycanın zəfər paradında iştirak edirsiniz. Öncəliklə şunu ifadə etməm lazım. Ben 56 yaşındayım. Hayatımın en gururlu gününü yaşıyorum. Yaklaşık 10 yıldır da Azerbaycan davasına ve mefkuresine karınca kararınca hizmet eden birisi olarak bugün sadece Azerbaycan'ın değil tüm Türk dünyasının 83 milyon Anadolu Türk'ün 300 milyonluk Türk dünyasının bir bayramıdır. Tarihte çeşitli paratlar vardı. Bu paratlar önemliydi. 15 Eylül 1918'de Nuri Paşa'nın İsmailiye binasının önünden geçilen parat önemliydi. 28 May 1919'da ilk ordu kuruculuğuyla Azerbaycan Cumhuriyeti'nin paradı önemliydi. Bundan 2 sene önce 100. yıl Kafkas İslam Ordusu ve Bakı'nın azat edilmesi paradında yine iki cumhurbaşkanı ve 83 milyon Anadolu Türk'ü, 10 milyon Azerbaycan halkı yürek yüreğe gönül gönüleydi. O 2 sene önceki paradı eğer Ermeni siyasetçileri dikkate alabilselerdi, siyaseti, jeopolitiği ve jeostratejiyi okuyabilselerdi bugün harap duruma düşmezlerdi. O paratta da iki cumhurbaşkanı bu haksız işgale son verilmesi, Azerbaycan'ın toprak bütünlüğünün berpa edilmesiyle ilgili mesajlar verdi. O da çok tarihi bir parattı. Bu da bir devlet ve millet hayatında belki de bir kere olabilecek Azerbaycan'ın gurur günü. 83 milyon Anadolu insanı sevinç gözyaşları. Biraz önce hayat yoldaşımla danıştım. Konuşamadı ağlamaktan. Allah bizi hep böyle sevinç gözyaşlarıyla andığımız, bir araya geldiğimiz günlerde bir araya getirsin. Tabii bu zaferi ve gururu bize yaşattığı için, Azerbaycan halkının göğsünü yüksek, başını dik hale getirdiği için reşat etti ordumuza, Azerbaycan ordusuna. Milli ve manevi marakları çok yüksek Azerbaycan halkına ve Cenab-ı Prezident Ali Başkomutan'a Anadolu Türklüğünden, Anadolu'dan selam, saygı ve minnetlerimizi iletmek isterim. Burada bir halkın 3-4 tane çok temel sembolleri vardır. Bunlardan birisi Cumhurbaşkanı, tabii ki siyasi birliği, beraberliği. Diğeri ordusu, üçüncüsü sancağı, dördüncüsü de tabii hocam bunu daha iyi bilir, sayılabilir ama en temel 4 tanesi bir de halkının milli ve manevi duygularıdır. Bugün 83 milyon Anadolu Türk'ünün ruhu buradaydı. Türk Silahlı Kuvvetleri, Nuri Paşa'nın neveleri buradaydı. Sayın Cumhurbaşkanımız buradaydı ve bugün paratta geçen Türk sancağı Bolu Komando Tugayı'nın sancağıdır. Bu Bolu Komando Tugayı'nın sancağı 1974 Kıbrıs Barış Harekatı'na katılmış, Türkiye'nin terörle mücadelesinde ve bütün yapmış olduğu ekranlarda da görüyoruz. Madalyalı bir sancaktır. O sancağın buraya gelmesi de dosta ve düşmana verilmiş en büyük mesajdır diye değerlendiriyorum. Teşekkür ederim, minnettarız size. Söhbətimiz devam edecek deyirsən, kısa fasiləmiz olmalıdır. ATV qərargaha baxırsınız. İşğaldan azad olunan bütün torpaqlarda kənd və şəhərlərimizi bərpa edəcəyik. Bundan sonra yolumuz yalnız irəlidir. Dövlət başçısı paradda çıxışı zamanı belə deyib. Bundan sonra Azərbaycan yalnız inkişaf edəcək. Bundan sonra bizim azad edilmiş torpaqlara həyat qayıdacaq. Və mən demişəm, bizim hər birimiz bu işdə fəal olmalıdır. Biz dağıdılmış düşmən tərəfindən dağıdılmış şəhər və kəndlərimizi birlikdə bərpa edəcəyik. Bizim iradəmiz də var, imkanlarımız da var. Azadlıq meydanında paradlar çox keçirilib. Ancaq bu paradın xüsusi önəmi var. Bu zəfər paradıdır. Bu tarixi hadisədir. Paradların birində mən demişdim ki, parada 2016-cı ildə Lələtəpə yüksəkliyinə qaldırılmış bayraq gətiriləcəkdir. Demişdim ki, gün gələcək və bugün işğal altında olan torpaqlarda qaldırılan Azərbaycan bayrağı azadlıq meydanına gətiriləcəkdir və bugün gəldi. Bu tarixi günün şahidi bizik, Azərbaycan xalqıdır. Biz bundan sonra ancaq və ancaq irəli gedəcəyik. Öz çıxışımı məşhur kəlamla
yekunlaştırmak isterdim. Herkes bilir ki Ermenistan rehberliği biri bundan evvel demiştir ki Qarabağ Ermenistandır ve nöqtə. Mən isə demişdim ki Qarabağ Azərbaycandır. Bugün bütün dünya görür ki Qarabağ Azərbaycandır. Qarabağ bizimdir, Qarabağ Azərbaycandır. Eşk olsun Azərbaycan ordusuna, yaşasın Türkiyə-Azərbaycan dostluq qardaşlığı, yaşasın Azərbaycan əskəri. Bəli, Sabir müəllim, vurğulandı ki, paradda biz qələbəni qəhrəmanlıq və milli ruh hesabına həm də qazanmışıq. Əskərlərimiz hücuma keçəndə yalnız torpağı işğaldan azad etmək haqqında düşünürdülər. Milli ruhu sizdən yaxşı heç kim bilə bilməz. Azərbaycanda milli ruh, gənclərin milli ruhu həmişə yüksək olub. Düzdür, bunu deyək ki, Sovet dövründə nə bilim, müxtəlif şüarlarla həmişə söndürməyə çalışıblar, Azərbaycanın tarixi yaddaşını unutturmağa çalışıblar, tarixi keçmişini filan. Amma ayıq gənclik həmişə öz kökünü, haradan gəldiyini, kimliyini dərk eləyib. Bu işdə şübhəsiz bizim Türkiyə ilə əlaqələrimiz xüsusi rol oynayıb. İndi bugün təsəvvür edin, 102 il bundan əvvəl Nuru Paşa komandanlığında Türk ordusu, Türk İslam ordusu Azərbaycana gəlmişdi. O ordunun 100 ildir təxminən onun xatirəsi silinməyib. Cəmaat hər kəs onu xatırlayırdı. Bakıda, bütün o Nuru Paşanın keçdiyi yerlərdə, yollarda. Eyni zamanda bu vaxt ərzində mən elə deyək ki, Türkiyə ilə münasibətlərimizin ən zirvə nöqtəsi, pik nöqtəsi təzədən indi bu savaşda ortaya çıxdı. Bunu bizim iki cumhurbaşqanının çıxışında da gördünüz. Mən elə gəlir ki, həm Türkiyənin, həm Azərbaycanın həyatında yeni bir dönəm başlayır. Türklüyün tarixində yeni bir dönəm başlayır. Çünki biz Türkiyə ilə münasibətlərimizi ifadə eləməkdən qorxurduq vaxt ikən. Tək-tək adamlar, mən deyək ki, bizlər deyirdik ki, balam, biz kökümüz birdir, bunu inkar eləmək olmaz. Bugün artıq dünyaya iki dövlət başçısı, iki ordu sübut elədi ki, birdir, göstərdi ki, biz bir millətik, bir millətin iki dövlətik və lazım olan gərəkli anlarda biz bir yerdə olmağa və torpağımızı, millətimizi bir yerdə qorumağa həmişə hazırıq. Ona görə də bu həm gənc bundan sonraki nəsillərin eğitimində, təhsilində, onların düşüncəsində yeni bir dövr başlayacaq, yeni bir səhifə açacaq. Ən körpə uşaqlar da bugün Türkiyə ilə Azərbaycanın bu birliyini, birliyin hər halda bu birlik hər kəsə daha böyük güc verir, daha böyük enerji verir. Və əslində bu birlik yalnız 20-ci yüzyılda unutturulub, Türk sözünü çağırıblar pasportlarımızdan. Amma tarix boyu kökümüz birdir. Yəni bu biz baxsaq ki, Dədə Qorquddan Üzübəri, Yunus İbrələr, Qaraca oğlanlar, Füzulilər, Nəsimilər, bu bizim ortaq sərvətimizdir. Və bu ortaq sərvətin sahibi olaraq biz bugün həm Anadolu'da, həm Azərbaycanda, indi burada 10 milyon deyirik, amma Azərbaycan əslində dünyada 50 milyondur. Bu 50 milyon, o da Anadolu türkləri, bunlar böyük bir gücdür və bu bizim birliyimiz dünyada paramparça olmuş Azərbaycanın digər bölgələrində də o ruhu təzədən qaytarır. Bugün dünyada yaşayan bütün azərbaycanlılar bizlə bərabər bu bayramı qeyd edirlər və hər yerdə başları ucalıb, çinləri qalxıb və öz orduları ilə, öz dövlətləri ilə qürur duyurlar. Mən bugün həm də qürur duydum iki dövlət başçısının çıxışlarından, o paradı necə salamladılar, hansı duyğularla, hansı istəklərlə, hansı gələcəyə deyək ki, yönəli fikirləri ilə Qarabağı bir yerdə qurmaq, Qarabağı bərpa etmək, bütün bunlar onu göstərir ki, ən yaxın zamanlarda Qarabağ doğrudan da əvvəlkindən daha gözəl bir şəkildə qurulub bərpa olunacaq. Burada şübhəsiz 30 ildə millətin tarixi hafizəsindən silinməmiş bir çox mənəvi dəyərlər ciddi rol oynayıb və oynayacaq. Yücəl bəy, bir hərbiçi kimi sizdən soruşmaq istəyirəm elə bu məqamı. Ön cəhbədə olan əsgər üçün arxa cəhbədəki ruh nə deməkdir?
Öncelikle şunu ifade edeyim. Biraz önce hocamın ifade ettiği, sizin söylediğiniz milli ruh aslında milli güç unsurlarının bir parçası. Dolayısıyla Cenab-ı Prezident Ali Başkomutan'ın Şuşa'nın azat edildiği gün yapmış olduğu milli güç unsurlarının, ki milli ruhu da içerecek şekilde ordu kuruculuğunun nasıl yükseltildiğini bu 28 yıl süre zarfında bir subutudur. Dolayısıyla Azerbaycan bu 28 yıl boyunca hem ordu kuruculuğunu, hem halkın milli ve manevi maraklarını, hem ekonomik cihetten güçlü hale geldi. Yani bu 28 yıl aslında hem barışa bir şans verirken biz her açıdan güçlendik. Ve bugün Azerbaycan Devleti bu zafer paradı hem bölgeye hem küresel ölçekte şu mesajı veriyor. Azerbaycan bu bölgenin en güçlü ordusuna ve en güçlü devletine sahiptir. Bu önemli. Cephedeki asker şuna bakar. Arkada anasının bu vatana kul ol diye kına yakarak göndermesine bakar. Birincisi bu. İkincisi devletine ve siyasi liderine bakar. Bunun ondan sonra onu zafere götürecek bilinçte, ruhta ve güçte olup olmadığına bakar. Halkın yollardan geçerken narını, çöreğini kendisine bölüşmesine bakar. Ve bu 28 sene süre zarfında demek olar ki Azerbaycan kendi genlerinde olan, Azerbaycan halkı kendi kültüründe, tarihinde olan kahramanlık duygusuyla vatan topraklarını, anaya, evlata, toprağın suya kavuşmasına hasret bir şekilde gözledi. Dolayısıyla bugün aslında 2016 yılında Lale Tepe'de gördüğümüz kahramanlığın ondan sonra susturulamaz, durdurulamaz cesareti ondan sonra bugün 44 günlük vatan muharebesinde gördük. Bugün aslında büyük vatan muharebesi bu ileriki dönemlerde harp akademilerinde, siyaset akademilerinde hem diplomasi açısından hem kriz yönetimi ve devlet yönetimi açısından kamu diplomasi hem de harp teknik ve taktikleri açısından okutulacak bir şey. Özellikle Şuşa zaferi biraz önce söylemiş olduğumuz o milli ruhun şahlanış. Şuşa zaferi bir doruk noktası, bir Çanakkale'dir, bir Malazgirt'tir, bir Sakarya'dır, bir büyük taarruzdur. Böyle dolayısıyla, bir deyim var bizde. Şuşa kimdedirse Karabağ onundur. Evet. Yani dolayısıyla biz onu Cenab-ı Prezident de demir yumrukla ifade etmiştir. O demir yumruğun altında halkın milli manevi marakları, ordu kuruculuğu, harp silah araçları, teknikası ve anaların avuçlarına bu vatana, bu Karabağ'a kul ol, bu toprağa vatan yap diye kına yakarak gönderdiği yiğitler vardır. İlkin seferberlik döneminde Yücel Bey bizim evlatlarını əskere yola salan bir ananın bugüne kadar bir ifadesi yadımdadır. En azı bir tank vurmalısan. Evet, evet. Davam edəcək söhbətiniz. Azərbaycan müstəqillik əldə etdikdən sonra ordumuz günü-gündən güclənməyə başladı. Müasir hərbi texnikaya sahib oldu. Qazanılan hərbi nailiyyətlər və zaman-zaman keçirilən hərbi paradlar vasitəsilə hər birimiz bunun şahidi olduq. Müstəqil Azərbaycanda bu vaxta qədər keçirilən hərbi paradların tarixinə nəzər salaq. Günlük vətən müharibəsi ərzində Azərbaycan ordusu həyata keçirdiyi uğurlu əməliyyatlarla dünyaya öz hərbi gücünü bir daha nümayiş etdirdi. Azərbaycan şanlı qələbəsini Ali Başkomandan başda olmaqla igid hərbçilərin sayəsində müasir silah, texnika və uğurlu taktikalar nəticəsində qazandı. Bugün Azadlıq meydanında keçirilən təntənəli hərbi paradda bütün dünya gücümüzü gördü. Paradda 3000 nəfərdən artıq şəxsi heyət iştirak etdi, 150-yə dək hərbi texnika, raket və artilleriya qurğuları, hava hücumundan müdafiə sistemləri, eləcə də hərbi gəmi və katerlər, həmçinin vətən müharibəsi zamanı Azərbaycan ordusunun düşməndən ələ keçirdiyi hərbi qənimətlərin bir qismi nümayiş etdirildi. Parad, belə deyək ki, müstəqil dövlətin öz ordusunun, yəni, belə deyək, xalqın orduya güvənini artırmaq üçün və həmin ordunu nümayiş elətdirmək, xalqın güvəndiyi qüvvənin, yəni onu qoruyan qüvvənin göstərilməsi, təqdim olunması, təqdimat mərasimi.
Yani paradı belə başa düşmək lazımdır. Dünyanın hər yerində də parad məhz bu məqsəd üçün. Azərbaycan tarixində ilk hərbi parad 1919-cu ildə Bakıda keçirilib. 1918-ci ilin sentyabrın 15-də Bakı azad olunanda Qafqaz İslam ordusundan Azərbaycan yeni yaranmış Azərbaycan milli ordusu birgə parad təşkil edirlər, nümayiş keçirirlər Bakıda. Onların deməli 1918-ci sentyabrın 15-i əlbəttə o parad kimi qeyd olunmur, amma belə deyək ki, nümayiş kimi qeyd olunur. Çünkü bu mərasimdə Azərbaycan xalqı Bakını azad edən qüvvənin kimi olduğun gördü. 1919-cu ilin may ayının 29-unda Azərbaycan Xalq Cumhuriyyəti il dönümü münasibətilə Bakıda deməli hərbi parad keçirilir və bu hərbi parad Bakının mərkəzində indiki Dövlət Tarix Muzeyinin qarşısında həm yolda keçirilir. Müstəqil Azərbaycan Respublikası dövründə ilk hərbi parad isə 1992-ci ilin oktyabrın 9-unda baş tutub. Ulu Öndər Heydər Əliyevin 22 may 1998-ci il tarixli qərarına əsasən 26 iyun Azərbaycan Silahlı Qüvvələr Günü elan olunub. 2008-ci ilin məhz bu tarixində Silahlı Qüvvələrin Ali Baş Komandanı Prezident İlham Əliyevin rəhbərliyi ilə ölkəmizdə ikinci hərbi parad keçirilib. 2011-ci il iyunun 26-sında isə Silahlı Qüvvələr Günü münasibəti ilə müasir Azərbaycan ordusunun növbəti hərbi paradı təşkil olunub. Azərbaycanda keçirilən 4-cü hərbi parad 2013-cü ildə Silahlı Qüvvələrin yaranmasının 95 illiyinə, növbəti parad isə 2018-ci ildə Bakı şəhərinin azad edilməsinin 100 illiyinə həsr olunub. Burada deməli Türkiyə Respublikasının prezidenti cənab deməli Recep Tayyip Erdoğan da iştirak edir və Azərbaycan və Türkiyə ordusu 1918-ci ildə sentyabrın 15-də Bakını azad edən Sentrokaspi diktaturası və İngiliz Mələs hökumətindən yəni azad edən deməli Nuri Paşanın başçılıq etdiyi Qafqaz İslam ordusu və Azərbaycan Xalq Cumhuriyyəti ordusunun geyimlərində deməli 2018-ci ilin sentyabrında artıq növbəti hərbi paradda həmin geyimdə Azərbaycan ordusu növbəti paradı keçirir. 2020-ci il hərb tariximizə qızıl hərflər də yazıldı. Milli ordumuz vətən müharibəsində böyük qələbəyə imza atdı. Bugün isə silahlı qüvvələrimiz öz gücünü bir daha hərbi paradda nümayiş etdirdi. Təranə Turan, ATV Qərargah. Bəli, Sabir müəllim, belə bir rəqəm səslənir ki, 2783 şəhidimizdən 2078-i 1992-ci ildən sonra doğulan nəsildir. Və cənab prezident də çıxış eləyəndə bir məqamı xüsusi qeyd elədi. Mən əmr verdim ki, Azərbaycan əskəri irəli və 44 gündə bircə dəfə də olsun geri çəkilmə olmadı. Hətta yaralı əskərlərimiz belə həkimlərdən tələb eləyirdilər ki, onlar yenidən döyüş bölgəsinə qayıtsınlar. Necə yetişdi bu nəsil bizdə? Dəyərli qonağımız çox dəqiq dedi ki, bu yəni o genlərdən gələn, mən ona qan yaddaşı deyirəm bir zaman, demişdim, bu barədə yazmışam, yəni qan yaddaşı heç vaxt əslində itmir. Qan yaddaşı yaşayır, bütün dövrlərdə, hətta üstünü kül örtsə belə, o yaşayır. O millətin min ildən minilə daşıyan odur. Bu ordu, bizim bugün gördüyümüz bu ordunun ən azı 1-2200 il tarixi var. Biraz Azərbaycanda dəyişilib, müxtəlif dövlətlərin tərkibində olanda, amma Türkiyədə qorunub, Türklüyün başqa bölgələrində qorunub, Mete xanından gələn bir ordu var. Bu ordunun ruhu daim yaşayır. Məncə, ordu elə belə təkcə anaların o dediyi sözlər deyil, həm də hərbidə onlara təlim keçən, demək, onların komandirləri bu şeylərin hamısını anladırlar. Azərbaycan ailəsi həmişə uşaqlarını, yəni belə deyək ki, gündəlik söhbətdə olmasa da, xüsusi bunu deməsə də, amma öz əxlaqı ilə, rəftarı ilə, vətənə münasibəti ilə bunu anladır. Bir gün mənim bir yurt dışından qonağım gəlmişdi, mən bunu bütün Azərbaycanda kəndlərə, filana, çeşidli yerlərə apardım. Ayrılarkən dedi ki, siz çox xoşbəxt xalqsınız. Dedim, niyə? Çünki dedi, sizin, bizim getdiyimiz yerlər hamısı yüksək təbəqədən olan adamlar deyildi. Orta təbəqə, köylü, nə bilim, iş adamı. Bunlar, amma hansı evə getdiysə, orada Azərbaycandan, Azərbaycan tarixindən, vətənindən söhbət getdi. Yəni, bu cürdür. Ona görə də məncə əskərlərimiz qəhrəmanlıq göstərdilər bu savaşda doğrudan da və bugün onlar bir yerdə
Türkiye'den gelmiş öz kardeşleriyle bu resmi keçitten keçtiler. Türk bir sıra Avropa ve Rus ekspertleri, hərbi ekspertler. Bu qələbədə Azerbaycan'ın mesela o Şuşa generalımız çok güzel dedi. Şuşa Sakarya ile, Çanakkale ile, Malazgirt ile bir səviyyədə olan bir savaşdı. Bu savaş tarixine düşen bir hadisiydi, olaydı. Təbii ki bunun gənclərin öz qəhrəmanlığı ilə yanaşı, kendi bu ruhları ilə yanaşı, həm də hərbi ekspertlər deyirlər ki, bunun bir nədəni də Azərbaycanın avqust ayında, yay aylarında Türkiyəli həmkarları ilə, Türk ordusu ilə keçdikləri təlimlərdir. O təlimlər çox ciddi rol olur. O təlimlər, əslində, sizin televizorlarda gedənlər, o görüntülərin çoxu o təlimlərdə çəkilmiş görüntülərdir. O təlimlər onları təzədən onların ruhunu dirçəldir və həmin ruhla onlar gedirlər və bir də doğrudan da bir xalq ki, bir millət ki, desin ki, get və torpağımızı geri almayana qədər, geri dönmə, get. Siz bildiniz, o ateşkəs dönemində iki dəfə ateşkəs oldu. Ateşkəsdə bütün millət yasa boyandı. Bəli. Bütün millət yasa boyandı. Bu nə ateşkəsdir? Biz Ali Başkomandan əmr verir, biz irəli gedirik. Mütəmadi olaraq sosial şəbəkələrdə Ali Başkomandanla da incidir. Hamı ondan sonra bizim ordu rəhbərliyinlə də incidir. Bu nə ateşkəsdir? Prezident ona görə dəfələrlə vurğuladı ki, mən nəyi nə zaman edəcəyimi yaxşı bilirəm. Ona görə də irəli millət istəyirdi, irəli getsin. Millət bu işin yarımçıq qalmağını istəmirdi. Dinin özünde belə millet sülbəramların gelmesiyle ve torpağımızın bir hissəsini hələ də deyək ki, ermənilərin qaytarıb tərzən ora qaytarırlar. Bununla hələ barışmaq istəmir. Çünki bilir ki, bu torpaq onun da o ermənilər 2 əsr bundan əvvəl gəlib, indi yenə qayıdır. Amma bu da bir zaman istər. Bəli. Ona görə təbii ki, bu işlərə də biraz müdrik və Azərbaycanın ümumi beynəlxalq miqyasdakı nüfuzunun çıxarlarının qorunması baxımından səbirlə baxmaq lazımdır. Təşəkkür edirəm. Davam eləyəcək. Yücəl bəy, sizlə sizin həm vətənimiz Skype'da olmalıdır, amma bu biraz sonra olacaq. Elə bu məqamda sizdən bir hərbiçi kimi soruşmaq istəyirəm. 44 günlük müharibəni izlədiniz və bütün detalları bizdən, belə deyək, adi vətəndaşlardan daha ayrı bir gözlə baxmışsınız. Necə qiymətləndirirsiniz? Şimdi 1992 yılında, 91 yılındakı bağımsızlıqdan sonra demək olar ki, Azərbaycan ordusu sıfır noktadaydı. Yəni, paltarından tutun da harbi texnika, silah sursatına qədər. Dolayısıyla 92'den itibaren bir stratejiyle ordu kuruculuğuna kıymet verilmeye başladı. Bunun 3-4 tane temel dinamiği vardır. Birincisi eğitim. Eğitim faaliyetlerine Karabağ'ı azat edecek şekilde, orayı kendi avucunun içi gibi bilecek şekilde eğitim faaliyetlerine önem verdi. İkincisi öğretim faaliyetleri. Türkiye'de, sadece Türkiye'de okumuş yaklaşık 20 bine yakın subay ve assubayımız ve uzman çavuşlarımız var. Sadece Türkiye'de değil, modern muasır ülkeler olan Amerika, İngiltere, Rusya, Çin, Kore dahil ülkelere kendi zabitlerini ve assubaylarını göndererek eğitim ve öğretim faaliyetlerini yüksek kıymetlendirdi. Ve ben 2011-2013 yılında da her yerde Karabağ bizimdir, şehitler ölmez, vatan bölünmez diye dağlarda, taşlarda yazıyordu. Bunu biraz önce söylemiş olduğumuz milli manevi maraklarla insanlar ruhuna kazıdı. Ve bizde güzel bir söz vardır, barışta ter dökmeyen savaşta kan döker. Biz barışta ter döktük, muzaffer ordumuzda zaferi yaşıyoruz. Ermenistan barışta ter dökmediğinden dolayı tarihin belki de bir ordu ve bir devlete, millete yaşanabilecek en büyük hüsranı yaşamıştı. Diğeri ise bugün paratta geçirildiği üzere harp silah araçlarının daha muasır hale getirilmesi. Bugün Ermenistan Silahlı Kuvvetleri sadece Rusya'nın artıklarıyla, hibeleriyle, 30-40 yıllık silah sistemleriyle donanıyken Azerbaycan ordusu her paratta daha da ileri gidecek şekilde nerede, hangi ülkede muasır silah sistemleri varsa bunu ordusuna kattı, bunun eğitimini, öğretimini aldı. Aynı zamanda Türkiye'nin milli ve yerli imkanlarla üretmiş olduğu SİHA'lar, İHA'lar ve diğer unsurları kattı. Dolayısıyla zafere eğitimle, öğretimle, barışta ter dökerek ve ordusunu muasırlaştırarak getirdi. Kahramanlığıyla beraber
44 gün gibi kısa bir sürede, bu da bir harp tarihi açısından çok kısa bir, çünkü harekat çok zordu. Mahkumdan yukarıya doğru ve dağlık bir arazide. Deniyev Ermenistan için daha ya, elverişliydi. Devam edeceği Yücel Bey, hem vətənli Skype bağlantısında gözləyir, onu gözlətməyək. Azərbaycanın zəfər paradı Türkiyədə də böyük coşku ilə izlənib. Paradı izləyən Türkiyənin milletvekili İbrahim Aydəmir bizimlə canlı Skype bağlantısında fikirlərini bölüşəcək. Buyurun İbrahim Bey, eşidirik sizi. Efendim, orada bulunan herkese buradan merhaba demek istiyorum. Ve tabii bugün çok özel bir gün. Sayın Cumhurbaşkanımız Azerbaycan'ımızda ve zaferin coşkusunu birlikte yaşıyoruz. Fiziken orada olmasak da ruhen oradayız elhamdülillah. Azerbaycan'ımızın zaferi, galebesi bizim için o kadar anlamlı ki, ben Erzurum milletvekiliyim. Erzurum malum Ermenilerin mezalimine efendim muhatap olmuş bir coğrafyadır. Dedeleri canlı canlı yakılmış birisi olarak söylüyorum ki, oradaki bu galibiyet bizim için çok daha anlamlı, çok daha özel manalar ifade etti. Dolayısıyla bu zafere katkı sunan kim varsa, özellikle şehit analarına ayaklarının altını öperek burada hürmetimi arz ediyorum. Şehitlerimize Cenab-ı Hak'tan rahmet diliyorum. Gazilerimiz bizim şerefimiz, baş tacımız. Ara ara görüyorum ben gazilerimizi ve bunlarla iftihar ediyorum. Sosyal medyadan takip ediyorum. Her gün, gün be gün sanki Azerbaycan'daymışız gibi olanı biteni takip ediyoruz. Şu anda Türkiye Büyük Millet Meclisi'ndeyim. Genel kuruldayız ve bu bağlantı benim için çok özel anlam ifade ediyor. Yani buraya katılıp bu neşeye, bu neşveye, efendim bu huzura, bu mutluluğa ortak olmak tarihi bir ana tanık olmak anlamındadır. Biraz önceki arkadaşımızın anlatımı çok anlamlıydı. Çok hoşuma da gitti. Yani galibiyet ne anlama geliyor? 44 günlük bir zaman dilimi içerisinde ve zor bir coğrafyada elde edilen bu zafer yürek koymakla ilgili bir şey. Bu zafer milletimizin genetik yapısını da ifade ediyor. Biz sabrederiz. Sabırlı bir milletiz ama haddi aştıktan sonra da elbette ki acımasız bir halde vardır bizde. Acımasızlık şu anlamda söylüyorum ben. Vatanımıza, milletimize, efendim iffetimize, izzetimize bir müdahale varsa sabırla, müteyakkız bir halde karşılarız ve karşı taraftan özellikle o attığı adımı geri almasını talep ederiz. Olmazsa gereğini yaparız. Yani kıyıcılık tarifi içerisinde bir karşılık veririz. Bu olmuştur. Çok sayıda şehidimiz var ama onlar bizim şeref levhalarımız. Tarih boyunca onları gelecek nesiller hep anlatacaklar, hiç unutmayacaklar. Onlarla iftihar ediyoruz. İnşallah bugün Sayın Cumhurbaşkanımız bir not düştü. Bu çok çok değerliydi bence. Evet, zafer kazandık ama bitmiş değil. Her şey bitmiş değil. Dahasını elde etmemiz lazım. Dahasının kaydı nedir? Çok daha diri ve dikkatli olmak durumundayız. Çok daha gelişmiş bir ülke olmak durumundayız. Bu Azerbaycan'ımız için geçerli, Türkiye'miz için geçerli. Milletler camiası içerisinde karşı tarafa faul yapmadan, insan haklarına çok saygılı bir halde ama milletimizi de zirvelere taşıyacak bir gayretimizin olması lazım. Çalışacağız efendim. Gelişen şartlara göre kendimizi çok daha korunaklı hale getireceğiz. Gayret ederek efendim mesafe alacağız. Allah'ın izniyle ben Azerbaycan'ımızda bunu görüyorum. Çok sık gidip geliyorum. Azerbaycan Dostluk Grubu Genel Sekreteriyim. Geldiğim her efendim ziyarette bir öncekine göre çok daha iştiyaklı bir hal görüyorum. Çok daha insanımızda böyle kendine güvenin zirvelere, doruklara çıktığı hali görüyorum. Bununla da iftihar ediyorum. En son geldiğimizde Sayın Cumhurbaşkanımız Aliyev'le görüştük. Ondan önceki gelişlerimizde de, ziyaretlerimizde de hep görüşüyorduk. Ama zaferden yaklaşık 10-15 gün önceydi geldiğimiz. Meclis Başkanımızla beraber geldik. Gence'ye gittik. Gence'deki Ermeni zulmüne şahit olduk orada. Minnacık bebeleri katleden, o genetik yapı onlarda devam ediyor. Çoluk çocuk katletme, onlar aynen öyle. Bunu 1900'lü yılların başında Erzurum'da yaptıklarının aynısını Gence'de yapmışlar. Ona şahit olduk. Meclis Başkanımızla geldiğimizde onu gördük. Ve bütün bunlara rağmen Sayın Cumhurbaşkanımız Aliyev'deki o heyecanı, o huzuru, o mutluluğu ve zaferden emin hali görmüştüm. Ondan da ben de kalben çok mutlu olmuştum.
Türkiye'ye geldikten sonra her yerde bunu anlattım ve elhamdülillah 44 gün sonra şahika bir zaferimiz oldu. İnşallah bu zafer daha da taçlanacak. Nasıl olacak? Gayretlerimizi artıracağız, çalışacağız. Azerbaycan'ımızı biraz önce söylediğim gibi milletler camiası içerisinde zirvelere oturtacağız. Her açıdan, ekonomik, sosyal, siyasal, her zeminde hayatın hangi numunesine gitseniz Azerbaycan'ımız özel bir noktaya gelmiş diyeceğiz inşallah. Teşekkür ederim İbrahim Bey, değerli fikirlerinize göre ve sevincinize göre minnettarız size. Evet. Efendim ben çok teşekkür ediyorum. Oradaki konuşmacılardan da istifade ettim. Onlara da çok selam söylüyorum buradan. Allah'a emanet olun. Teşekkürler bir daha. Böyle kısa fasilemiz var. Kısa fasileden sonra söhbətimiz devam edecek. Zəfər paradında iştirak edən Türkiye Prezidenti Recep Tayyip Erdoğan şehit analarına minnettarlığını bildirip ve paradda Bəxtiyar Vahabzadənin şiirini seslendirip. Azerbaycan'ın 44 gün süren destansı mücadelesinde şehit düşen yiğitlere Cenab-ı Allah'tan rahmet, gazilerimize acil şifalar diliyorum. Şair Bahtiyar Vahapzade'nin dediği gibi, hardan senin oldu bizim garaba, adı sahibini demir mi aşkar? Hoşlukla vermezler toprağı, ancak kanla mühürleyip zorla alırlar. İsa bulağının zümzümesini, Cabbar'ın, Seyyid'in, Han'ın sesini, dalgalı Karabağ şikestesini, Babek türbesini nice pay verim. Karabağ'ı 30 yıllık hasretin ardından ana vatanla buluşturan Azerbaycan ordusunun neferlerini tebrik ediyor, onları dualarla cepheye gönderen anaların ellerinden öpüyorum. ...20 Ocak'ta... şehitlerin kabirlerine bırakılan karanfiller nasıl bağımsızlığı hatırlatıyorsa, şimdi de Dağlık Karabağ bölgesine has Harı Bülbül Azerbaycan topraklarının özgürlüğünün simgesi haline gelmiştir. Azerbaycan'ın hem askeri hem diplomasi alanında elde ettiği bu başarıda en büyük paylardan biri şüphesiz ki kıymetli kardeşim Cenab Prezident İlham Aliyev'e aittir. Kardeşim İlham Aliyev böylelikle merhum Haydar Aliyev'in kendisine vasiyet olarak bıraktığı arzusunu da yerine getirmiştir. Bu vesileyle güçlü Azerbaycan'ın temellerini atan umummilli lider Haydar Aliyev'i de burada rahmetle yad ediyorum. Azerbaycan kardeşim İlham Aliyev'in dirayetli liderliği altında inşallah destan yazmaya devam edecektir. Bəli, tarixi məqamlarla bağlı Yücel Bey sizinlə söhbətimizi davam edəcək. Sabir müəllim tələsir deyə mən son olaraq ondan bir məqamı da soruşmaq istəyirəm. Əvvəl onu soruşacağım ki, Sabir müəllim, biz verilişdən öncə paradı izləyəndə sizin kövrəldiyiniz bir məqam oldu. Ən çox sizi nə kövrəldi və bir də xalq şairi kimi mən istəyirəm fikirlərinizi bölüşəsiniz ki, bundan sonra deyir, biz neyiniyə ki, qonşumuz pisdir, köçüb gedə bilmərik və birgə yaşayışa məhkumuq. Bundan sonra uşaqlarımızı hansı ruhda böyütməliyik? Biz bilirik ki, heç vaxt biz düşmənimiz var, flankəs bizim düşmənimizdir deyə bizim ailələrimizdə bu cür söhbətlər olmur. Amma tarix təkrarlanmasın deyə yeni nəslin böyüməsində hansı məqamlara xüsusi diqqət eləməliyik? Məli kövrəldən birliyimizdir. Bu Azərbaycanla Türkiyənin bir yerdə olmağı,
Bu son derece büyük bir başarıdır bugün. Bizim diplomatiyamızın, iki devletin 10 iller boyu çeşitli yolların neticesidir. Ben Türkiye'nin çok hürmetli Sayın Cumhurbaşkanı'nın bu edebiyata, şiire münasibeti beni hemşe duygulandırır, sağ olsun. Bence dünyanın bütün liderlerine bir örnek verir. Dünyanın bazı liderleri ümumiyetle kitap, bedi kitap, belki siyasi kitaplar okuyorlar, bedi edebiyattan çok uzaktılar. Ama Sayın Erdoğan hemşe büyük Türk şairlerinin şiirlerini deyir, aynı zamanda Azerbaycan şairlerinin de şiirlerini deyir. Aynı zamanda Süleyman Demirel de vakti için onun şiir okuduklarını görmüşüm, şiir okuduğu vaktler olur, ben onu şahidiyim. Yani bu edebiyata, edebiyat çünkü təkcə yazıçılar için değil, edebiyat o gənclərin məhz milli ruhunun oyanmasında ve mühkəmlənməsində çok ciddi rol oynayır. Bilirsiniz, indi bu Azerbaycan-Türkiye Birliği'nin başka bir tərəfi de var, onu deyim ki, ben mesela Dünya Azerbaycanlar Kongresinin eş başkanı kimi, hem sədri kimi, neçə illərdir dünyanın müxtəlif ölkələrində görüşlər keçirmişik. Bizim üç daimi mövzumuz olub. Dünya parlamentlerinde, dünyanın müxtəlif o şeylerinde, xarici işler, nazir işlerinde falan da keçirdiğimiz konferanslarda. Onun biri ermənilərin uydurduqları yalancı soyqırım məsələsidir. Hər yerdə əlimizdə bəlgələrlə görüşmüşük. Çünki o ermənilərin uydurma soyqırımının qarşısında ki, Türkiye onlara karşı soyqırım yapılıb, onun qarşısında real Xocalı soyqırım var. Biz Xocalı demək için onu da bir örnek getirir. Bunlar uydurma bir şey soyqırımı sayırlar. Esassız bir şey de... Hətta hatırlayıram, dəfələrlə arxivlərin açılması məsələsi de gündəmə gəlmişdir. Sayın Erdoğan dəfələrlə deyib, açın arxivləri. Çünki o arxivlərdə olan bir dənə Anadolu'da toplu məzar göstərin ki, orada erməniləri öldürüb dəfn edirlər. Amma mən Anadolu'da neçə toplu məzarın açılışında olmuşam ki, orada türkləri vəhşicəsinə öldürüblər və onların izləri qalır. Ona görə də biz hər yerdə deyir, indi Ermənistan, bugün Ermənistan təkcə Azərbaycana qarşı savaşmır ki, Ermənistan dünyada həm də Türkiyəyə qarşı bir savaş açıb, həm də Türkiyədə bu uydurma soyqırımını dünyaya qəbul elətdirir, bir-birinin dalınca ölkələr yalancı bir şeyə, erməni yalanına inana-inana, Türkiyənin torpaq bütünlüyünü qəbul eləmir, Türkiyənin ağrı dağı gətirib öz yerində salıb, ondan sonra nə bilim 6 ilə iddialıdır ki, bunlar çöhnə erməni torpaqlardır. Amma tarix bu, erməninin sadəcə üstün olduğu bir yer yoxdur. Nə Anadolu'da, nə Azərbaycanda belə bir yor olur. Ona görə iddialar əsasdır. Bu mənada bizim təkcə bundan sonra savaşda, ordu quruculuğunda, torpaqlarımızın azadlığı uğrunda mübarizələrdə deyil, dünyanın bütün qitələrində bərabər diplomatik meydanlarda, siyasət meydanlarında bir-birimizi müdafiə eləməliyik. Mən dəfələrlə şahid olmuşam, müxtəlif bir məsələ İslam konferansında, Dünya Parlament Birliyinin yığıncağında biz bir məsələni qaldıranda bizi müdafiə eləyən tək Türk olmuşdu. Bugün artıq məncə Türkiyənin bu deməli iradəsi və dünyaya bunu bəyan eləməsi ki, bizi bir yerdəyik, qardaşıq, getdikcə bizim çevrəmizi genişləndirəcək. Mən buna əminəm. Birliyimiz var olsun, qələbəmiz mübarəkdir, paradımız mübarəkdir. Allah bu milləti həmişə güldürsün, həmişə sevindirsin. Bu millət deyəndə mən həm Anadolu'da yaşayan, həm Azərbaycanda yaşayan milləti nəzərdə tuturam. Bəli, elə buradan bu çıxarışı da elədik. Tarixin təkrarlanmaması üçün birliyimizi gücləndirmək və həmişə var olaraq saxlamaq vacib bir məsələdir. Təşəkkür edirik Sabir müəllim, gəldiniz bu özəl gündə bizimlə bərabər fikirlərinizi bölüşdünüz. Minnətdarıq sizə. Çox sağ olun, var olun. İkinci Qarabağ savaşında həqiqətləri dünyaya çatdırmaqda Türk mediasının rolu əvəz olunmaz idi. Bu sahədə qələminə sarılanlardan biri də Türk Dilli Dövlətlərin Qəzetçilər Dərnəyinin rəhbəri Güngör Yavuz Aslan olub. O indi bizimlə Skype bağlantısında olmalıdır. Buyurun, eşidirik sizi. Ben de sizi eşidiyorum. Türkiye'den Can Azerbaycan'a, Bakü'ye, Azerbaycan'ın kahraman evlatlarına bu şanlı ve destansı günde selam olsun. Yayınınızı takip ediyoruz. Bütün Anadolu'nun ve bütün Türk dünyasının gözü bugün Bakü'de. Çok değerli konuklarımızın söylediği üzere tarihe şanlı tarihe tanıklık ediyoruz. Biz tören için Anadolu'dan, Bolu Komando Tugayı'ndan 2873 tane kahraman
la oraya geldik. O şanlı günde geldik. Çünkü Azerbaycan Türk Milleti 44 günlük kutlu zafer yürüyüşünde 2873 tane şehit verdi. Türk devlet hakkı da ona atıfta bulunarak o yüreğimize gömdüğümüz kahramanların yerine o törende bizim 2873 tane Anadolu evlatları var. Gerçekten Azerbaycan Devleti Karabağ Kurtarma Savaşı'nda ne kadar büyük bir devlet olduğunu ve işgal altındaki topraklarını kurtarabileceğini gösterdi. Bizler de Türkiye'de görev yapan gazeteciler hem Türk medyasına hem dünya medyasına Karabağ gerçeklerini Azerbaycan Türklerinin Ali Başkomutan Sayın İlham Aliyev önderliğinde verdiği vatan mücadelesini anlattık. Bugün de Türkiye Cumhuriyeti Devleti sağda ve masada Azerbaycan nasıl isterse yanında olacağız doktrini çerçevesinde Bakü'de bizi Sayın Cumhurbaşkanımız Devlet Başkanı olarak Anadolu halkı Büyük Türk Milleti adına bizi orada temsil ediyor. Gerçekten his dünyamızın çok yüksek olduğu günler. Ben bugün bir yazı yazdım. Onun satır başlarını sizlerle paylaşacağım. Yazımın başlığı şu: Nuri Paşa ile Ahmet Cevat 10 Aralık'ta Bakü'de Azatlık Meydanı'ndaydı. Yani o Nuri Paşa üniformasıyla arkasına o şehitler alarak o an oradaydı. Ahmet Cevat oradaydı. Oturduğu tekrar Hazar'ın kenarında şiirler yazdı. Mehmet Emin Resulzade oradaydı. Ve halkına bakarak dedi ki bir defa yükselen bayrak bir defa inmez. Bahtiyar Vahapzade oradaydı. Eline kalem aldı. Dedi ki artık dedi mezarlar tenha değil. O meşhur tenha mezar şiiri vardır. Dedi o mezarların sahibi şehitler. Oradaydı Mehmet Akif Ersoy. Eline kalem aldı. Çanakkale Destanı nasıl yazdıysa Karabağ Destanı için de şiirler ve destanlar yazmaya başladı. Bugün orada çok değerli komutanım var. Bugün Azerbaycan ordusu ne kadar disiplinli olduğunu, Türk devlet tarihinde ve Türk savaş tarihinde dünyaya askerlik sanatını öğreten Oğuzların nesli olduğunu bir defa daha gösterdi. Biz orada gururlu, şanlı, zafer kazanmış bir büyük milletin büyük bir ordusunu gördük. Elbette bu his dünyamızın yanında Sayın Cumhurbaşkanı Erdoğan'ın ve Sayın Azerbaycan Devlet Başkanı İlham Aliyev'in verdiği mesajları iyi okumamız lazım. İstikrar mesajı verdiler, sürdürülebilirlik mesajı verdiler. Mücadele bitmedi. Yani bu 10 Kasım tarihinde yapılan anlaşmayla bu mücadele bitmedi. Hala bizim Karabağ mücadelemiz devam ediyor. Karabağ'ın yeniden ayağa kalkması lazım. O koridorların bir an önce meşru bir şekilde açılması lazım. Özellikle biz Nahçıvan koridorunu bekliyoruz. Çünkü bizim Nahçıvan üzerinden kan damarlarımızın, kalbimizin Bakü'ye bağlanması gerekiyor. Bu bulunduğumuz konjektürde bir zafer sarhoşluğu ya da bir zafer algısı içinde değil. Biz gazeteciler kalemlerimizle, siyasetçiler siyasi güçleriyle, diplomatlarımız çalışarak bütün dünyaya Karabağ'da 30 yılda yaşanan Ermeni mezarlığı yaptıkları tahribatları ve gerçeklikleri anlatmakla mükellefiz. Hala Hocalı'nın hesabı sorulmadı. Ellerinde sabıkalı bir Ermenistan ve onun yöneticileri var. Bu yönde mücadelemize devam ettirmek zorundayız. Diğer yandan... Teşekkür Elli Güngör Bey, minnettarıq sizə dəyərli fikirləriniz üçün. Çox sağ olun ki, qatıldınız bizə. Davam edək Yücəl Bey və vaxtımız çox qısadır. Paradda verilən mesajlardan biri də ermənilər yenə baş qaldırarsa dəmir yumruğumuz onların belini qıracaq. Ali Başkomandan belə bir mesaj verdi və Rəcəb Tayyip Erdoğan da bunun altını çizdi. Sayın Cumhurbaşkanı'nın 20 Ocağı gönderme yapması, Recep Tayyip Erdoğan'ın 20 Ocağı'nın bağımsızlığa giden yolu açması vurgusu önemli. Bu başı harap Ermeniler biliyorsunuz Bakü sokaklarına tanklarımız gelir demişlerdi. Geldiler. Ama artık 21. yüzyılda ve 20. yüzyılda Bakü'ye veya Azerbaycan'ın herhangi bir toprağına tankını, topunu, askerini göndermek düşüncesinde olanlar mağlup ordunun silahlarını paratta görerek akıllarına başlarını alması lazım. Aynı zamanda Sayın Cumhurbaşkanı Ermenistan'a da bir çağrış yaptı. Dedi ki aklınızı başınıza toplayın ve bu olanlardan ders alın. Siz de bu barışa, istikrare ve ekonomik gelişmeye siz de koşulun mesajı verdi. Sayın İlham Bey'in Erivan'la ilgili ve Zengezur'la ilgili mesajı da çok önemli. Bir tarihi fakt olarak Sarkisyan Erivan'da Ermeni çocukları, ilkokul mektebindeki çocuklara Ağrı Dağı'nı göstererek
Buralar 1900'lü Erivan'ı kastederek 1900'lerde bizim değildi. Biz buraları aldık. Siz Ağrı Dağı'nı alacaksınız demişti. Eğer Ermenistan aklını başına almazsa kadim tarihi topraklar üzerine Türkiye ve Azerbaycan da birge beraber hakkını, hukukunu ve tarihin kendisine getirilmiş olduğu fırsatları değerlendirecektir. Ben yürek sözlerimi ifade ettiğim için bu Bakü sokaklarında ve Azerbaycan'ın küçelerinde iki halkın, tek milletin yürek seslerini görmeye fırsat verdiği için, bir Türk olarak, bir Anadolu Türkü olarak bu gururu bize yaşattığı için, yani Azerbaycan halkına, Azerbaycan Silahlı Kuvvetlerine, Cenab-ı Prezident Ali Başkomutanına bir Anadolu Türkü olarak minnettarlığımı iletiyorum. İnşallah binlerce yıl üç renkli Azerbaycan bayrağı ayı ve yıldızıyla beraber ve Türk bayrağı ayı ve yıldızıyla beraber bu semalarda dalgalansın diyorum. Bu tarihe tanıklık ettik hep beraber. Evet. Aslında ileride nevelerimize bırakabileceğimiz en büyük miras, biz o gün oradaydık canlı ve canlı şahittik ve efirdeydik diyeceğiz. Ben de bu manada ATV'ye hem bu vatan muharebesi döneminde hem de bütün yayın hayatın döneminde milli ve manevi maraklara gösterdiği dikkat ve kaygı için ve yürek sözlerimi ifade etmeme fırsat verdiği için teşekkür ediyorum. İyi yayınlar diliyorum. Biz teşekkür ediyoruz Yücel Bey. Çok maraklı hem söhbətliydiniz. Minnettarız size. Sağ olun. Teşekkür ederim. ATV qərargah olaraq biz də Qarabağ Savaşının zəfər paradına şahidlik etdik, sevindik, qürurlandıq. Televiziya işçiləri olaraq uzun illərdən bəri efirdə səsləndirmək, bu qələbənin öz möhtəşimliyi ilə dünyaya nümayiş etdirmək arzusundaydıq. O günləri, o anları yaşadıq, yaşadıq, yaşadana və yaşatdıranlara şükür olsun deyirik. Hər zaman qələbə, zəfər, xoş xəbərlər çatdırmaq diləyi ilə. Sağ olun, salamat qalın.